Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Dünən Ermənistan Silahlı Qüvvələri tərəfindən Ermənistan-Azərbaycan sərhədində növbəti təxribat törədilib. Bu təxribat və ya qəfil həyata keçirilən hücum nəticəsində artilleriya vasitələrindən də istifadə edilməklə Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətində itki olub. Bir neçə əskərimiz isə yaralanıb. Şəhid olan əskərlərimizə, hərbi qulluqçularımıza Allahdan rəhmət, yaralananlara isə tezliklə şəfa tapmasını diləyirik. Yeni Sabah.az xəbər verir ki, bunu APTV-yə açıqlamasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Hikmət Hacıyev deyib ki, dərhal Ali Baş Komandanın tapşırığı əsasında Azərbaycan Silahlı Qüvvələri tərəfindən zaruri əks həmlə tədbirləri görülüb. Dünən gecədən etibarən və bugün Ermənistanın bu kimi provokasiyalarına cavab olaraq Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan-Azərbaycan sərhədi boyu zəruri əks həmlə tədbirləri həyata keçirilir. Prezidentin köməkçisi qeyd edib ki, bugün Ali Baş Komandanın rəhbərliyi altında Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının iclası keçirilib. Bu iclasda da Ali Baş Komandan tərəfindən Azərbaycan Silahlı Qüvvələri qarşısında qisasın alınması və Ermənistan Silahlı Qüvvələrinin bu təxribatına həmişə olduğu kimi layiqli cavab verilməsi ilə əlaqədar tapşırıq qoyulub. Baş vermiş hadisələrə görə məsuliyyət bilavasitə Ermənistan Respublikasının üzərindədir. Bu provokasiyalar onlar tərəfindən qəsdən və məqsədyönlü şəkildə törədilib. Ona görə də bütün məsuliyyət Ermənistanın üzərinə düşür deyə Hikmət Hacıyev bildirib.